Ağdam rayonunda 2 avtomobil toqquşub, xəsarət alanlar var. Ağdamda Vaz 2107 markalı minik avtomobili ilə Mercedes markalı minik avtomobili toqquşub. 2 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Qarabağ üzrə bölgə müxbiri xəbər verir ki, hadisə rayonun İmanqulubəyli kəndində baş verib. Belə ki, Vaz 2107 markalı avtomobil ilə Mercedes-Benz markalı minik avtomobili toqquşub. Nəticədə 2 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri ilə Ağdam mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırmalar aparılır.